Hər vaxtınız xeyir Gülşən. Səhər saatlarından etibarən VUFON üçün 5-ci gününü izləyirik. Hazırda olduğumuz panel sessiya məhz dairəvi otaqda keçirilir. Gənclər və uşaqlar adlanır bu panel sessiya. Bu panel sessiya çərçivəsində artıq qeyd etdiyimiz kimi dairəvi masa ətrafında xüsusilə gənclərin olduğunu görürük. Müxtəlif ölkələrdən, dünyanın müxtəlif yerlərindən gələn gənclər məhz bir dairəvi masa ətrafında əyləşərək dünyanın əsas qlobal problemlərinin həllinə töhfə vermək üçün məhz bu məkana toplaşıblar. Burada xüsusi diqqət çəkən məqamlardan biri bundan ibarətdir ki, məhz şəhərlərin infrastrukturların salınmasında gənclərin rolu xüsusilə böyük əhəmiyyət daşıyır. Onların həm müxtəlif layihələrdə iştirak etməsi, eyni zamanda müxtəlif ölkələr arasında mübadilə proqramlarına qatılması və bu istiqamətdə də öyrəndikləri təcrübələri gəlib ölkələrində müxtəlif QHT və təşkilatlarla bölüşməsi, nəticədə bunun sayəsində də ümumilikdə ölkələrdə inkişafın artırılması, şəhərsalma mövzusunda inkişafın artırılması əsas mövzulardan biri kimi təşkil olunur və bugün qeyd edə bilərik ki, xüsusilə kiçik ada dövlətindən olan gənclər burada iştirak edirlər və bu məsələdə bir qədər həssas olaraq qeyd olunur. Beynəlxalq qurumların nümayəndələri xüsusilə kiçik ada dövlətlərinin nümayəndələrinin çıxışlarına yer verirlər, daha doğrusu onların fikirlərinə yer verirlər və artıq panel sessiya davam edir və bizdən bir qədər bir stat səsləndirildi. İstəyirik ki, bu statı səsləndirək. Belə ki, Sakit Okeanın ortasında yerləşən kiçik ada ölkələri üçün iqlim dəyişmələri məhz bugünün problemi deyil, həm də məhz gələcəyin reallığıdır deyə bir stat fikir səsləndirilir. Bu, xüsusilə kiçik ada dövlətlərində iqlim dəyişmələri ilə şəhərsalma məsələlərinin necə bir-biri ilə əlaqəli olduğunu vurğulayan vacib fikirlərdən biridir. Belə ki, məhz iqlim dəyişmələri, su səviyyəsinin artması, eyni zamanda bu kimi proseslər kiçik ada dövlətləri üçün ciddi təsir yaradan məqamlardan biri kimi düşünülə bilər və bu istiqamətdə xüsusilə nəzərə almaq lazımdır ki, kiçik ada inkişaf etməkdə olan dövlətlər, iqlim dəyişmələri, dəniz səviyyəsinin yüksəlməsi, sahil eroziyası və təbii fəlakətlər bu şəhərlər üçün ciddi risklər yaradırlar və bu istiqamətdə də xüsusilə gənclərin rolu əsas məsələlərdən biridir. Belə ki, təkcə dövlətlərin yox, eyni zamanda gənclər təşkilatları, QHT-lər də bu istiqamətdə aktiv rol almalıdırlar. Hazırda panel sessiya davam edir. Qeyd etdiyimiz kimi, xüsusilə gənclərin iştirakını biz müşahidə edirik. Hazırda da müzakirələr davam edir və növbəti efirlərdə əsas çatdırılan məqamları sizə diqqətinizə çatdırmağa davam edəcəyik. Hazırda isə bizim demək istədiklərimiz bu qədər. Söz yenidən xəbər mərkəzindədir.